Bədbəxt qadın, get dərdini çək də nə olar. Səliqəli olmasan adını yazmasan bədbəxt qadın. Səliqəli olub nə pox yemisən bir. Səni kimi mən törtöküntülü insanam, mən qız bürcüyəm. Səni kimi üstdən yığışdırıb gəlib bu dəqiqə sənin şkaflarının içinə baxsam, bəlkə də paketə qədər çıxacaq. Git işinlə məşğul ol, bədbəxtçiliyinlə məşğul ol. Onun bunun həyatına küftə burnunu soxma, sonra da burun əməliyyatinə həkim axtarırsan. İş görəndə lüboy qadının kuxnası bugündə olur. Özümü artistiyə qoyma. Səni kimi o zad əskisi ilə ora-buranı silənlər, evinə girirəm sarı əskisini ilə qapının ağzından vurur adamı. Amina, çox sağ ol. Sən kimi təmizlikdən danışan qadınların Allah and olsun evin içinə girə bilmirəm. Sidiyin iyi, tualetin qıraqlarının sarısı, ondan sonra taxtın altından çıxan turtumur. Ondan səhv deyirəm deyin, ay cəmat, səhv deyirsən. Unvanikin içinin pası, stəkanların altının sarısı. Nə var sənə kimi yalandan yuv qırağa qoymağa? Nə var da? Sən əmin ol ki, burada gəlib mənə təmizlikdən dərs verirsən, sən ən poxlu insansan həyatda. Çünki təmizkar insan burada mənə söz yazmır. Başa düşdün? Mən törtöküntülü insanam. Onu oratıram, bunu buratıram, amma yığışdıranda dərindən yığışdırıram. Səni kimi üzdən yığışdırıb altıma sıçmırıb. Danışanda da deyirsiniz, danışıram. Ba, belə poxluyam sənə nə, təmizkaram sənə nə. Git pesi ərbin dərdin çək, pesi qardaşıbın, pesi atobun. Açan sənin evində gəlib yemək pişirərəm, mənim təmizliyimin dərdini çəkərsən. Sənin evində qalıram, yox. Aylıq sənə pul verirəm, yox. Sənə nə girib çıxanı var, mənim evim təmizliyi, poxludur, nədir, nə döyür. Sənə nə dəxli var, sənə nə girib çıxanı var, sənə nə istisi soyuğu var. Nə dəxli var da sənə? Sənə dəxli var, evində qardaşımın arvadıyam, sənə nə var?